emosional ehtiyacı ödənməyən qadının boşanma kimi hüquqi bir haqqı var. Mənim əgər 3000-lik telefon kimi emosional bir ehtiyacım varsa, həyat yoldaşım ya onu mənə almalıdır, ya da mənim imtina etmə kimi şansım var. İmtina etməyən boşanmaq kimi şans. İqtisadi transaksiya modelində biz real, yaxınlıq, güvən və sevgi haqqında danışa bilmərik. Çünki burada insanların ən vacib gözləntisi münasibətə alqı-satqı kimi baxmaqdır. 3000 manatlıq telefon nə vaxt emosional ehtiyac kimi qəbul oluna bilər? O vaxt ki, mən kiminsə sözünə görə bu telefonu əldə etmək istəyirəm. Özümü daha dəyərli hiss etməyim üçün. İstəyirəm ki, bu telefonu hər kəs görsün ki, mən daha dəyərliyəm. Statusumu qaldırmaq üçün kiminsə gözündə. 3000 manatlıq telefonu mən emosional ehtiyac kimi o vaxt görə bilərəm ki, mən özümü nədənsə çox böyük bir boşluq hiss edirəm və həmin telefon vasitəsilə onu doldurmağa çalışıram. Sağlam münasibətlərdə əsas emosional ehtiyaclar dinlənilmək, hörmət görmək, hörmət göstərmək, lazım olan böhran situasiyalarda yanında olduğunu bildirmək, tapdalamadan, kommunikasiya zəif nöqtələrimi olduğu kimi göstərməkdən, maskalanmadan bunu bildirməkdən çəkinməməkdir. Bu o qədər bizim beynimizə kapitalizm vasitəsilə, sosial media vasitəsilə, influencer marketinq vasitəsilə, oxuduğumuz kitablar, təlimlər və eyni zamanda mədəni kodlar hamısı qarışır. Beynində belə bir fikir formalaşır. Əgər mən bir kişi ilə münasibətdəyimsə, onun borcudur ki, o mənim bütün material ehtiyaclarımı ödəsin. Və bu material ehtiyacı da mən emosional ehtiyac kimi qəbul edirəm. Amma halbuki mən bu münasibətlərdə əgər 3000 manatlıq telefonu emosional ehtiyac kimi görürəmsə, demək ki, həmin münasibətə də belə mən status xatirinə gəlmişəm. Kiminsə gözündə bu ailəni qurmağı, bu mənzərəni yaratmaq mənim üçün sərf edir. Bu sağlam sevgi deyil. Beynimizə yerdəlmiş proqramlar əsasında iqtisadi transaksiya modelidir. Hansı ki, bu transaksiya modelinə görə sağ qalma rejimində olan cəmiyyətlər bunu sağlam sevgi kimi sizə təqdim edəcəklər. Və uzun müddət sosial media vasitəsilə hər gün bizim beynimizə yürüdülən bu mesajlar qadınları eyni zamanda kiçildir və eyni zamanda biz artıq bəyləri, kişiləri şəxsiyyət kimi deyil, resurs sömürmə aləti kimi qəbul etməyə başlayırıq. Biz onlara hörmət etmirik insan olaraq. Biz onların qazandığı statusa görə, qazandığı məbləğlərə görə ona uyğun dəyər verməyi öyrənirik.